Salam əzizləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 6 iyun 2025-ci il. Hər kəsin Qurban Bayramını təbrik edirəm. Allah Təala hər kəsin kəsdiyi qurbanları qəbul eləsin. Təzə WhatsApp qrup açmışam. Mənim nömrəmə WhatsApp-a yazın, sizi WhatsApp-a qoşum. WhatsApp qrupa hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, iki baş simental yanı balalı və şarol cinsindən olan dügə satılır. Buyurun baxın əzizləyicilər. Gördüyünüz bu birinci mal, mal sahibi dediyinə görə birinci qarına, yəni bicəyinə doğub, altındakı bala dişi baladır. Yəni hər ikisi damazlığa yararlıdır. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evniyə 8 litr süd verir. Maşallah olsun, dügə söz yoxdur. Buyurun baxın əzizləyicilər. Bu da ikinci mal şarol cinsindəndir. Mal sahibi deyir, 9 aylıq dügədir, 200-ə yaxındır. Diri çəkisi buyurub baxa bilərsiniz. Kim istəsə əlaqə saxlasın. Cüt də satılır, tək-tək də satılır. Cüt qiymətim mal sahibi 4850 manat da deyir. Real alıcı olsa təbii ki aşağı yeri var.